Salam, sabah istedik. Ve artık bir saat sonra yola çıkıyoruz. İnşallah. Ee, yanlışlıkla birinci terminala gelmişiz. İstanbul Reisi ikinci terminaldan inmiş. Əla, vəndən ordan bir şeylədirlər. Və siz siz olun. Mənim elədiyim səhifədən bir dəqiqləşdirin sonra gedin. Gəl. Və gedəcəyəm. Bəbəli dostlar, artıq e, təyyarəyə doğru hərəkət edirik. Yol boyu çəkdim bütün videoları sizinlə bölüşəcəm. E, bu təyyarədən çəkdiyim havadan görüntüdür. Buludlar heyranətamiz görsənir. Varso vabi hərəkətən hava limanına endi. E, Sol Sirametdə metro, Sar Sirametdə Havaş adlı avtobuslar var. Bu içisindən istifadə edərək biz şəhərin mərkəzinə gedə bilərik. E, artıq Kadıköydəyəm. E, Kadıköydən vapur vasitəsi ilə Yeni Qapi istiqamətinə doğru hərəkət edirik və yol boyu sizinlə bəzi 1-2 yeri paylaşacağam. Bu yerlərdən biri Qız Qulesi, buraya yaxın Çukurlar vaxt filmindən sizə tanışgələr. Eee, ardından Galata Qulesi. Bu kuleyə qalxan cütlüklərin hətta il evlənəcəyi ilə bağlı bəzi rəvayətlər də var. Salam dostlar. Eee. Və bəli, biz İstanbul'a gəldik. Hal-hazırda eee taksidəyəm. Yani. Taksi indi çoxunuzun da bildiyi kimi buranın ən məşhur sentrlərindən biridir. <Sessizlik> <Sessizlik> burada oteli hardaqda tutabilirsiniz, Hər ev yeməyə bilərsiz sayrı bu <Sessizlik> Hə də dostlar, burası Tacim Caddəsidir. Ən məşhur yerlərdən biri də buradır. İstanbulun e, buraya gələrkən ilk öncə fikir verin, burdakı hər yer çox bahalıdır. İstər restoran, istər geyim mağazaları və s. burada hər şey çox bahadır. Diqqət edin. <Sessizlik> Artıq səfərimizin sonuna çatdıq. E, Hava limanına geri qaytıram. Sağ olun, özünüzə yaxşı